Salam, hər vaxtınız xeyirli olsun əziz izləyicilərim. Samsun rayonu Maştaq qəsəbəsində yeni 3 otaqlı həyət evi satışa çıxıb. Zəhmət olmasa video sonuna qədər baxın. Bütün məlumatlar videonun daxilində qeyd olunub. İndi daxil oluruq evin həyətinə, əzizlə, əziz izləyicilərim. Gördüyünüz kimi ev tam təmirlidir. Biz evin həyətindəyik. Deməli, ev yerləşir Samsun rayonu Maştaq qəsəbəsində. Çörək dairəsinin yanında. Əsas yoldan evə hardısı olar 150 metr. Bütün marşrutlar da evin yanından keçir əzizlərizlərim. Gözəl 3 otaqlı həyət evi satışa çıxıb. Yeni 3 otaqlı həyət evidir. Yerdən 8 daç kürsülüdədir. Sənədi bələdiyyədə qeydiyyat yolunda. Ümumi yaşayış sahəsi 110 kvadratdır. Qiyməti də videonun aşağı və yuxarı hissəsində qeyd olunub. Onun qiyməti də birbaşa deyəcəm sizə əziz izləyicilərim. Yəni videonun axırına qədər qulaq asın, axırında qiymətini deyəcəm. İndi daxil oluruq. Həmin içərinə rahatlığından 1-2 dənə maşın daxil olur. Yəni ev tam təmirlidir. gördüyünüz kimi aboyları vurulub. Yəni gözəldir. Bura mətbəxi də sizlə izləyirsiniz. Mətbəxdən bir boşa həyətə baxırıq. Yəni ev dairəvi boşa başla tikilir. Gördüyünüz kimi kombi xətləri çəkilib. Qapılar da çox gözəldir. TV kabelinə qədər hamsa çəkilibsizləyirəm. Bura zəhlidir zalı hardasa olar 25-26 kvadrat. Yəni mən təxmini deyirəm, ola bilsin 24 olsun, 25-26, yəni orta hesabladım. Hündürlüyü də hardasa olar 3.1. Burada bir stuan var. Geniş uşaq otaqları var. Bir də qəsa da gəlmişəm məsterəm əzizlərim. Sonuncu əmlaklar qəsəbəsində, yəni Kirov dairəsinin yanında gözəl çataqlı həyət evi çıxıb. Ümumi yaş sahəsi 90 kvadrat, 2 sopla fasilində inşa edilib, sənədi bələdiyyədədir. Yerdən 8 daş kürsüdədir. Qiyməti də yəni 55 mindir. Həm videonun ən yuxarı səəsində qeyd olunur. Qiyməti 55 min qiymət deyil, əziz izləyicilərim. Yəni gözəl qiymətdir. Yəni bu qiymətə şəhərdə ev alma olmaz. Heç bir otaqdanca alarsınız. Burada sonu gəldi. Yəni, Yanı tam təmirli, ev bütün ağçaqlarda hamısı qoyulub. Yəni bu ev haqqında nə fikriniz olsa, zəng edib əlaqə saxlaya bilərsiniz. Əlaqə vasitələrimiz videonun aşağı və ipar hissəsində qeyd olunub. Sağ olun.